Kanalımıza müraciət edən Vüqar Abbasov bildirir ki, o 1992-1994-cü illərdə 1-ci Qarabağ müharibəsində iştirak edib və Ağdam-Füzuli istiqamətində döyüşlərdə yaralanıb. 3-cü qrup əhli olaraq 2005-ci ilin sonlarından etibarən aylıq müavinət alıb. Vətəndaş iddia edir ki, bu ilin fevral ayında əyani komissiya yoxlanışından keçirilib və qismən sağlam olduğu əsas gətirilərək əlilliyi ləğv edilib. Vüqar Abbasov daha sonra özünün rentgenindən keçdiyini və təkcə ayaqlarında 30-dan çox qəlpə aşkar olunduğunu bildirir. Təfərrüatlar video reportajda. Mən Abbasov Vüqar Cahanoğlu Tovuz rayonundanam. 3-cü qrup Qarabağ əlliyəm. 1992-ci ildən 94-cü ilə qədər Ağdam Füzuli istiqamətində döyüşlərdə iştirak etmişəm. Qarabağda Horadiz qəsəbəsində ağır yaralanmışam. Pensiya alırdım. 2005-in axırlarından 2006-dan dək də 16-17 il idi pensiya alırdım. Bu il fevral ayının 10-u növbəti komissiya vaxtım idi. Mən də həmşəki kimi gəldim, komissiyadan keçdim. Mənə imtina verdilər. İmtinanın səbəbini soruşuram, deyirəm, niyə imtina verirsiniz mənə? Deyir, qismən sağalmışsınız. Qarabağ əlli indi də müharibədir. Qarabağ əlli çoxdur, ona görə sən pensiyanı dayandırır. Mən deyirəm, mənim üzümə baxdınız, oxudunuz. Sənətlərə bir baxın, mənə komissiya edin, yoxlayın. Mənim bədənimdə çox saylı minamyot askolları var. Məhəl qoymadılar. Təzdən özüm getdim, rentgen şua müayinəsindən keçdim. Hal-hazırda şəkilləri də var. Ayağımda 30-dan çox, 36 təxmini, 36 askol var. Və hər iki qolumun deformasiyasıdır. Mənim yaralanma diaqnozum hissi və hərəkəti pozulmalarla sinirin zədələnməsi və funksiyanın pozulması ilə sağ və sol ayağın, sağ bel nahiyənin və sağ, sol qolun qəlpə yaralanmasıdır. Bu qədər müddətdir, 6 ay keçib, hələ də mən pensiyamı almıram. Üzə gəldi 8 ay oldu, imtina 6 ayda verilib. 8 aydır mən pensiya almıram. Mən nəylə dolanmalıyam, nəyinə məliyəm? Belə şey olmaz axı, belə özbaşınalıq olmaz axı. Sahil Babayevə nə qədər nazirliyə gedirsən, xeyri yoxdur. Nə naziri, nə mavini, nə ərziyə cavab verirlər. Nə telefona cavab verirlər, nə qəbula yazılırsan qəbul eləyirlər. Belə şey olmaz axı. Mən prezident aparatına, cənab prezidentə və prezidentin köməkçisi Məhərrəm Əliyevə də məktub yazmışam. Və əyağımda olan şua rentgen şəkillərini də göndərmişəm. Göndərib Sahil Babayevin üstünə. Sahil Babayev mavini Xədicə xanım, bilmirəm neçənci mavindir, nədir, nə işlər üzrə mavin, Xədicə xanım məni qəbul elədi və Arif Əliyev məni qəbul elədi və göndərdi Əlillərin Bərpası Mərkəzinin direktoru Anar Bayramovun yanına. Anar Bayramov baxdı sənətlərimi, dedi, yox, düzgün deyil bu sizin pensiyanızın kəsilməsi, mən də bunu deyirəm, amma qərar verilibdir. Sizin əyağınızda bu qədər askolların, bu qədər qəlpələrin, minamyot qəlpələrinin olması o demək deyil ki, sizin əlilliyiniz bərpa edilməlidir. Ancaq gedin verin məhkəməyə. Məhkəmə qərar versin sonra. Deyirəm, bu qərarı siz vermisiniz. Məhkəmə orqanları verməyib. Siz vermisiniz, düzgün verəydiniz də vaxtında. Mən 8 ay düzə pensiya almıram. Belə şey olmaz. Sahil Babayev Nazirliyində, Sosial Təminat Nazirliyində Sahil Babayevin bağçılığı ilə orada tamamilə qanunsuzluq hökm sürür. İnsanları ancaq aldatmaq, get-gələ salmaq, vaxtı uzatmaq hökm sürür. Vaxtı uzada-uzada gəliblər, 8 ay tamamdır mən pensiya almıram. Mən heç bir yerdə belə şey görməmişəm. Sahil Babayev efirdə deyir, bizim məqsədimiz şəffaflığın təmin edilməsidir. Ay yoldaş Sahil Babayev, şəffaflığın təmin edilməsi budurmu? Mən Abbasov Vüqar Cahanoğlu, şəffaf Qarabağ əlliyəm, şəffaf sənətlərimlə haqqımı tələb edə bilmirəm. Budurmu şəffaflığınız? Mənim sənətimdə zərrə qədər çepi yoxdur. Mən Qarabağda yaralanmışam. Adamın əlinə bir tikan batanda, deyir, əlimə tikan batıb. 36 minamyot askolu var hələ mənim bədənimdə.
1994-cü ildə cərrahi ilə çox sayılı cərrahiyyələr olunub. Ondan sonra da yerdə qalan 36 askolda mən olduqca zülüm çəkirəm, əziyyət çəkirəm. Qışda qış fəsli kimi əziyyət çəkirəm. Bütün günü bədənim üşüyür, yayda bədənim səpişir, yazda bədənim oynayır. Pusat mənim başımın hər yeri qoz-qozdur, o askollar verir onun hamısını, o qızışma verir bədənimdə. Mən zülüm çəkirəm, əziyyət çəkirəm. Mənim tələbim Sahil Babayevdən, Sosial Təminat Naziri Sahil Babayevdən odur ki, mənim şəffaf pensiyamın, şəffaf Qarabağ əlliyimin təmin edilməsinə kömək eləsin, məni qəbul eləsin. Bu qədər olmaz, bu qədər Allahsızlıq olmaz. Acizə bağışlayın ifadəmə görə üzr istəyirəm. Töyük töyükdür ki, su içir Allaha baxır. Deyir, məni Allah yaradıb, Allahı yadından çıxartmırıq. Belə şey olmaz. Prezident aparatına, Mehriban xanıma, Məhərrəm Əliyevə, Milli Məclisə məktublar yazmışam. Hamısını göndərirlər Sahil Babayevə. Deyirəm, mən vətəndaşam. Onun bir nüsxəsini mənə verməlisiniz, mənə cavab verməlisiniz. Heç ona da cavab vermirlər. Sosial Təminat Nazirliyində Lüdmila xanım, Arif Əliyev qəbul şöbəsində, sonra Malik müəllim, orada ancaq insanları get-gələ salırlar. İnsanları aldadırlar. İnsanları vaxtını uzadırlar. Belə şey olmaz. Axırda Lüdmila müəllim deyir, 8 aydır sən heç nə almırsan, mən səni başa düşürəm. Gəl səni sosial proqrama cəlb eləyək. Deyirəm, sosial proqrama məni nə cəlb eləyəsizsən? Deyir, sizə orada heyvanından zatdan verək, pensiyanı anlatan bir təri başını qatqına. Deyirəm, birincisi bu mənə lazım deyil. Mənə Qarabağ əlliyimin bərpa edilməsi lazımdır. Mənə birinci növbədə bu lazımdır. Yazırsınız da yazın. Deyirdi, uzağı bir həftənin ərzində sizə kömək olunacaq. Bir həftə keçdi, 2 aydır. Getdim qəbul şöbəsindən zəng elədim. Lüdmila xanım deyir, əşi, nə uzun danışırsınız, sizin vabşə əlliyiniz ləğv olunub, yücə Qarabağ əlli deyilsiniz. Deyirəm, bu qədər özbaşınalıqdır, bu qədər hərcmərçilikdir ölkədə, bu qədər qanunsuzluqdur. Ölkədə deməli, qorxu yoxdur heç bir yerdə. Mən neyinim? Avropa Şurasına müraciət eləyim. Hara müraciət eləyim mən haqqımı, haqlı haqqımı tapa bilim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.